Cəlilabad rayonunda 3 nəfərin ölümü ilə nəticələnən faciəvi hadisənin bəzi təfərrüatları məlum olub. Reportun Muğam Bürosunun məlumatına görə hadisə rayonun Gülməmmədli kəndində qeyd alınıb. Belə ki, rayonun İnili kənd sakinləri 2015-ci il təvəllüdlü Yaqubov Həmzə və onun atası Yaqubov Nizami, həmçinin qardaşlar 2004-cü il təvəllüdlü Yaqubov Həsən Rizvanoğlu və 2005-ci il təvəllüdlü Yaqubov Hüseyn Rizvanoğlu ehtiyatsızlıqdan İncəçay su anbarına düşüblər. Su anbarına düşənlərdən yalnız Nizami Yaqubovun həyatını xilas etmək mümkün olub. Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu digər 3 şəxsin meydini taparaq adiyyatı üzrə təhvil verib. Məlumata görə hadisə su anbarının yanında şəkil çəkdirmək istəyən zaman baş verib. Faktla bağlı araşdırma aparılır.